Bismillah, elhamdülillah, və salatu və selamu alə Rasulillah, əmmə bə'd. Allah Teala buyurur ki, əgər möminsinizsə, Allaha təvəkkül edin. Və digər ayədə Allah Subhanahu taala buyurur ki, və mən yətəvəkkəlallahi və vəsbuh. Və kim Allaha təvəkkül edərsə, ona kifayət edər. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurmuşdur, əgər siz deyir Allaha haqqı ilə təvəkkül etsəydiniz, o sizə deyir, quşları ruziləndirdiyi kimi ruzi verərdi. Deyir, onlar deyir, səhər yuvalarına at çıxarlar və tox qayıdarlar. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm digər hədisdə buyurub ki, cənnətə 70 min insan sorğu-sualsız daxil olacaq. Onlardan da biri Allah Subhanahu taalaya təvəkkül edənlərdir. Təvəkkülün faydaları çoxdur. Təvəkkül etmək qəlbi rahatlaşdırır. Yəni Allah Subhanahu taalanın qəza və qədərinə razı olmaq, yəni insana hüzura qovuşdurur, hüzur verir ona, rahatlaşdırır və həmçinin qorxu və narahatlığı azaldır və həmçinin Allah Subhanahu taalanın yardımı və köməyi gəlir. Çünki hər bir çətinlikdən sonra Allah Subhanahu taala ən azı 2 asanlıq vəd edib. 2 asanlıq vəd edib. Fə innə ma'al usri yusra, innə ma'al usri yusra. Həqiqətən hər bir çətinlikdən sonra mütləq asanlıq vardır. Yəni insan Rəbbinə təvəkkül edərsə, Rəbbindən yardım istəyərsə, doğru düzgün səbəblərə yapışarsa, Allah Subhanahu taala mütləq ona yardım edər. Çünki həqiqi təvəkkül tənbəllik deyil. Yəni həqiqi təvəkkül nədir? Səbəblərdən doğru yapışaraq Allah Subhanahu taalaya təvəkkül etməkdir. İbn Rəcəb rahimehullah buyurur, həqiqi təvəkküldir qəlbin Allah azza və cəllə güvənməsidir. Onun qadağan etdiklərini çəkinməsi və səbəblərə doğru götürməsidir. Və həmçinin İbn Teymiyyə rahimehullah buyurur, təvəkküldir qəlbin Allaha bağlanması və onun yardımı ilə güclənməsidir. Həqiqi təvəkkül səbəbləri tərk etmək deyil, onları deyir düzgün yerinə yetirməkdir. Və sonra da Allah Subhanahu taalaya təvəkkül etməkdir. Yəni insan səbəblərdən yapışaraq doğru düzgün Rəbbindən təvəkkül edərsə, Allah Subhanahu taala mütləq ona yardım edər.